Pasiyent təşkilatlarının 2-ci Respublika Forumunun mahiyyəti ilə bağlı zəhmət olmasa bizə məlumat verərdiniz? Qeyd etmək istəyirəm ki, Pasiyent təşkilatlarının 2-ci Respublika Forumu, deməli Pasiyent təşkilatları ittifaqının deməli təşkilatçılığı ilə yəni keçirilir və məqsəd ondan ibarətdir ki, Azərbaycanda fəaliyyət göstərən ixtisaslaşmış pasiyent təşkilatları ilə deməli dövlət qurumlarının birgə əməkdaşlığı və mövcud problemlərin əlbəttə ki, yəni işıqlandırılması və gələcəyə yəni planlar. Bununla bərabər həm də pasiyent təşkilatları öz deməli yəni fəaliyyətləri barəsində aidiyyəti deməli dövlət qurumlarına, mediaya, deməli digər vətəndaş cəmiyyətlərinə rəhbərlərinə də məlumatların verilməsidir. Yəni maksimum şəkildə pasiyentlərin problemlərini işıqlandırmaq və yəni gələcəyə planlarla bağlı deməli yəni gələcəyə olan planları müzakirəyə çıxarmaqdır. Çox sağ olun.